Son 15 ildə ölkəmizdə 3000-dən çox məktəb binasının tikilməsi dövlətin təhsilin inkişafına verdiyi xüsusi əhəmiyyətin göstəricisidir. Bu məktəblərdən 32-si Qəbələdə inşa edilib. Bununla da rayonda məktəblilərin 70% üçün daha müasir şəraitdə təhsil almaq imkanı yaradılıb. Hazırda isə Vəndam qəsəbəsində daha bir məktəb binasının tikintisi davam etdirilir. Vəndam qəsəbəsi əhalisinin sayına və ərazisinə görə Qəbələ rayonunun ən böyük yaşayış məntəqələrindən biridir. Qəsəbədə 3 orta məktəb fəaliyyət göstərir. Onlardan biri qəzalı vəziyyətdə olduğundan şagirdlər təhsillərini davam etdirmək üçün digər məktəbə getməyə məcbur idilər. Təbii ki, 2 kilometrə qədər yol qət etməli olan şagirdlər çox əziyyət çəkirdi. Bunu nəzərə alaraq, ötən ilin dekabrından qəsəbədə 360 şagird yerli 2 mərtəbəli məktəb binası inşa olunur. Hazırda gözəl, 2 mərtəbəli, yaraşıqlı məktəb binası tikilir. Əlbəttə, bu yeni məktəbin tikilməsi ilə uşaqlar da yeni şəraitdə, yeni avadanlıqlarla təchiz olunmuş bir məktəbdə təhsil almaları onların gələcəkdə daha yaxşı oxumaları üçün böyük bir şans olacaq. Layihə əsasən məktəbin sinif otaqları ilə yanaşı laboratoriyaları, kitabxana, idman və konfrans zalları, həkim otağı və yeməkxanası olacaq. Məktəbin əsas korpusunun inşası ilə yanaşı 2 su anbarı, transformator yarım stansiyası tikilir. İstilik sisteminin qurulması üçün qazanxananın inşası da nəzərdə tutulub. Məktəbin həyətində idman meydançası inşa olunacaq. 360 şagird yerli məktəb binasının artıq tamamlanma işləri gedir. İçəridə rəngsaz işləri, kafe, metlaq işləri, qapıların quraşdırılmasına başlanılacaq. Bütün gördüyünüz beton, suvaq, örgü işləri yekunlaşıbdır. Köməkçi binalar hamısı qurtarıb, artıq quraşdırma işləri gedir. Örgü, santexnik, elektrik işləri də yekunlaşmışdır. Vəndam qəsəbəsində tikilən məktəb Qəbələdə son illərdə inşa olunan sayca 33-cü təhsil ocağıdır. İndiyədək 32 məktəb tikilməklə məktəblilərin təxminən 70%-nin təhsil şəraiti yaxşılaşdırılıb. Son illərdə dövlət başçısının sərəncamına əsasən Qəbələ rayonunun da ucqar kəndlərində şagird sayı az olan məktəblər üçün modul tipli binalar quraşdırılıb. Ötən tədris ilində Seyid Qışlaq, Cığatelli, Laza və Zərgərli kəndlərində artıq belə məktəblər istifadəyə verilib. Sentyabrda isə Qaradeyn və Şəfili kəndində müəllim və şagirdlər növbəti dərs ilinə yeni modul tipli məktəbdə başlayacaqlar. Novruz Səlimov, Mənsur Həsənov, Sərxan Məmmədov, Nərmin Xəlilova, Xəbərlər.